Rəqəmsal İdarəetmə Mərkəzi 110-35-10 kilovatlıq qubadlı yarımstansiyasından qidalanır. Mərkəzdə tətbiq edilən müasir dispetçer idarə sistemi ilə müasir rəqəmsal şəbəkə modelinə aşağı gərginlik dövrələrini son istehlakçıya dək nəzarətdə saxlamaq mümkün olur. 35-0.4 kilovatlıq şəbəkələrin rəqəmsal idarəetmə mərkəzi digər yarımstansiyalarla dairəvi əlaqələndirmə imkanlarına malik olub, Qubadlı şəhərinin bir hissəsini dayanıqlı və fasiləsiz elektrik enerjisi təchizatı ilə təmin edəcək. Qubadlı rəqəmsal idarəetmə mərkəzində yaşıl enerji mənbələrinin qurulması nəzərdə tutulub ki, bununla da bir yarım stansiyada qurulan yaşıl enerji mənbəyindən orta hesabla illik 40 min kilovat saat elektrik enerjisinin istehsalına, 24 min ton karbon dioksid emissiyasının azalmasına, 23 min ton karbohidrogen yanacağına qənaətə nail olmaq mümkün olacaq.